qida əlavələri qəbul edən 500 nəfər xəstəxanaya yerləşdirilib. Yaponiya Səhiyyə Nazirliyi bildirib ki, tərkibində qırmızı düyü mayası olan qida əlavələri qəbul etdikdən sonra xəstəxanaya yerləşdirilən sayı 492-yə çatıb. Onlardan 291-i böyrək xəstəsi olub. Qeyd edək ki, Kobayashi Pharmaceutical Co-nun xolesterolu azaltmağa kömək etdiyini iddia edilən pəhriz əlavələri 5 nəfərin ölümünə səbəb olub. Amma həyatını itirənlərin ölüm səbəbi hələ də təsdiqlənməyib. Bildirilib ki, məhsuldakı problemi aşkar edə bilməyən Yapon istehsalçıları buna kifdən əldə edilən naməlum maddənin səbəb ola biləcəyindən şübhələnir.